kalmıştı. Şu tane de saklamış mısın? Ben bir tane var. Cumay. Ben koy birinci danışım. Koy birinci danışım. Salam əzizlərim, necə sesimim hal-hazırda? Ümid uşaq sığınacağındayım. Bayramı gəldim ki, balaca ballarımızla keçirməyə. Və hal-hazırda qazilərimiz de buradadır, şəhid analarımız da buradadır. Ay canım, canlı yayındayım. Hə. Canlı yayındayım. Deyin de orada çəkəcəm. Ay güzel. Və bir qazimizin de bugün ad günüdür. Sivyon qeyd eləyək. İndi hal-hazırda. Sakla. Sen ne gelmişsin? Aydın benim. Köy kalışkı olan benim. O ben değilim. Ben köy kalışkanım. Aydın Kateşak'dan, bizim de Kateşak'dan. Bu gözün nüktesin ya. O Kateşak'dan. Aha. Gel. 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 Yaxşı ki varsan. Amin. İnşallah subaysan. Amin. Dedi, balalım görmüşsün. Bugün Nigar xanıma təşəkkür edirik ki, uşaq sığınacağının qapısını bizim üçün açıb. Şəhid analarımıza təşəkkür edirik ki, bu qazimizin ad gününü bizlə qeyd eləməyə uğur gəliblər. Sizlərə təşəkkür edirik. Canımda, sağlığımda problem var. Ancak ben bugün yine meriç
çalışsın, mevbetim çalışırlar. Döyüşe de giderim, kumbolmağa da giderim. Her zaman çalışırlar. Gülbük yapma, öyle yapma. Aman be, hiç bakmıyorum. Gelin kakaş. Kandırma. Bu sırada ben sizler ki, hürmetli prezidentimiz Cenab İlham Aliyev'in adını çekek. Çünkü biz ordumuzla, ben Ali Komandanın birge, necə deyirlər, o birləşməsi sayəsində, bu iki gücü birləşməsi sayəsində biz düşmən üzərində qələbə çaldıq. Mən istəyirəm ki, arzu edirəm ki, zəfərimiz daim olsun. Əbədi olsun. Bizim. Biz demişkən, əbədi də olacaq. Bizim canavar kimi oğlanlarımızın yumruq, dəmir kimi yumruqları bir cəmləşdir, prezidentimizin yumruğunu dəmir edir. Allah şəhidlərimizə rəhmət eləsin. Bunlar qazilərimiz, bizim canlı şəhidlərimizdir. Allah onları bizə çox görməsin. Onlar da bizim insanlar. Allah sizə can sağlasın. Və demək ki, şəhidli danışanı çək. Ümid yerində böyüyən uşaqlar da sizdir. Hər zaman əsgərləri zabitlərə, canavar qardaşlarımızın, oğlanlarımızın bu qapı həmişə açıldı. Burada böyüyən uşaqların balaca bacı və qardaşlarıdır. Hələ bilmək olmaz ki, buradan da belə mərd, qorxulaz, qoçul oğulların böyüləcəyi də biz ümid bəsləyirik. Hal-hazırda ümid yerində böyümüş bir oğlumuz. Cəfədə zabit ismində Hümmet gülden, mertler olan. Reysa gülüm ki yine de canlarla zahirler, əskerler, vətəni koruyacak mert olurlar. İnşallah. İnşallah. Allah kömək edin. Tebrik edelim kardeşimizi. Tortu verin, tortu. Bir gündeki var. Mənə bildirəndə ki, bəs qazimiz öz doğum günü belə bir sırıza gelirmək istəyir. Həqiqətən mən sevə-sevə canı gönüldən özümə boş bildim bura gəlməyi. İstəyir ki, şəhəm çətirsin, yaxı çətirsin, amma qədərin, həyatın bir dəhş etdiyi bir taliyi var bizlərə ki, hər şəhs onu yaşaya bilmir yəni. Amma biz insanların, biz o düşüncəli, böyüklərin üzərində bir haqq var, bir məsuliyyət var ki, bax, belə şeylərə gidib gələr, ziyaret edək, onların görüşünə gələr. Maksimum dəcə imkanımız da onlara dəstək olaq, sizlərə dəstək olaq. Siz buranın rəhbərisiniz, bildiyim qədərlər, sizə təşəkkürümü bildirirəm. Həqiqətən də o, nə qədər insanlar var ki, sahiblənsiniz ona. Bugün insanlar var, ancaq paxı çıxışları ilə, fikirləri ilə belə deyək də o yol göstərirlər, məsləhət verirlər, amma siz əməlinizlə belə bir şərait olmaq üçün. Təşəkkür edirəm. Sizlərin haqqınız ödənilməz. Hər zaman şəhidlərimizi belə deyək də biz üstü tuturuq, önü tuturuq. Amma mən deyərdim ki, analarımız onlardan da daha üstündür. Çünki bizləri, şəhidlərimizi analarmaq, siz analar yetişdirmişsiniz. Sizlər olmasaydınız, bizlər olmazdıq. Sizlər oldunuz ki, sizlər bizi vətənpərvər, tərbiyəli, o vətəninə, millətə, torpağına bağlı yetişdirmənin nəticəsi oldu ki, biz 44 gündə bu 27 illi həsəsi son qoyduq. Allah sizləri qorusun. Allah sizlərin böyüdüyünü üzərimizə əsk eləməsin. Buyurun. Su torpağa tökülür olur palçıq. Amma igidlərimizin qanı tökülür torpağa olur vətən. Həmin biz şəhidlərimizin, şəhidlərimizin, bizim qazilərimizin o torpağa tökülüb vətən adlanır. Elə. Bəli. Doğrudur. Mən bunu Allah demək istəyirəm ki, həmişə bu sözü mən deyirəm ki, yəni bu deyim var. Bir daha doğum günün qədər olsun qardaş. Təbriklər sənin üçün. Gəlin əl çalaq qardaşımın üçün. Thank you.
Hal-hazırda Ümit Uşaq evindeyim Hümayun Hanım'la. Gəldik həm qayıtımızın ağ gününü burada keçirməyə, həm uşaqlarımıza dəyməyə, həm də şəhid analarımızla bərabər ağ günü keçirməyə gəlmişik. Oralarımıza salam da siz də gəlin uşaqlara dəyin. Bayram keçirmirik. Bayram keçirmirik. Salam bir iş görürük. Yəni həm qayıtımızın doğum günü uşaqlara ziyarətə gəldik. Həm burada gəldik ki, qayıtımızın şirin tortu gətirsin. Həm də ən azından balalarımızı uşaq evini unutmamaq lazımdır. Qocaları da uşaq evidir, yəni gəlib dəymək lazımdır. Xahiş edirik sizin. Çəkin sizi. Əl eləyin, əl eləyin. Əl eləyin. Çox. Sizə qurban olaram mən. Çox. Nə qədər pissən çox. Əl eləyin, çox. Əl eləyin, uşaqlar, əl eləyin, əl eləyin. Dostlar, görürsünüz, uşaqlar əl eləyir sizə, can. Bayramı tümbarı olsun, ha uşaqlar? Bayramı tümbarı olsun, can. Hamıcı əl eləyin, əl eləyin, əl eləyin. Sizə qurban olaram mən. Əl eləyin qadın var. Aşırı mı qurban olaram? Hər bir forma giyinən durmur. Əlinə qadın. Sən də əlinə. Ay Allah. Hə, telefonda da başı qarışıb. Ha, başqa. Əl elə. Çox. Bayramımız var yoxsa? Gəl, sən də. Adın nədir sən? Şey, necə sən adın şey? Bayram var. Çox. Ay Allah. Спасибо вам. Çok, hay çok. Hay ya. Günay xanım, fədakar xanım. Uşaqlarımız üçün tort kəsir. Qayıtımızın həm bugün ad günü idi. Biz 2-3 gözəl işi bir gündə gördük. Həm gəldik Ümid sığınacaq evinə. Burada uşaqlarımız üçün bayram şənliyi hazırladı. Həm də qayıtımızın doğum gününü burada keçirdik şəhid analarımızla, qayıtlarımızla. Hə. Ha, qayızlarımız da gəlib. Görürsünüz uşaqlar. Mama çay sizin də qayızlar üçün şey danalar. Hə, tapşır. Akşi, sen ne oynuyorsun burada? İkra oynuyorsun. Sen adı ne diyorsun? Ne? Amir. Ne? Amir. Emir? Amir. Amir dedi, Amir. Amir ne yaşın var? Ne? 5 yaşın var senin. Sen be seferber oğlansın. Sen ne güzel forman var. Ay yavrum. İkra oynuyorsun sen. Ne ikrasın o?
Şirindi, şirin, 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 şirin. Şirin balelerde. Hamsi şirindi, vay sağ ha, şekil çekin. Günay Hanım. Günay Hanım. Tanımaz, tanımaz. Tanış geldi. Instagram'da dalaştırın Kazi. Instagram'da dalaştırın. Dalaşmışım. Canlı geldi. Pardon. Canlı yayında diyelim ama dalaşmışım. Gazi'nin Instagram'da dalaşmışım. Mem, sen mi o kadar mısın? Mem. Ben bir şey yusufu. Ceymin de tanıştırdım ben de. Yazı var gün başlıkları. Ne üstüde dalaşmışım? Ben dedim ben sizin fanatınız almışsın. Siz de çoktan düz değil ama. Her şey çok güzel. Neyse. Ben ne biliyorum? Ben bu gayet fanatlarımı blokasım da var. Ya hele blok yok. Hep sözünüzle blok attınız. Sözümle blok. He. Ay Ramin. Nece sen ay Ramin. Gazi Ramin de burada. Bu adam ne güzel. Ben şişe bir yakın görüşü yakındaydı. Bak canlı yayımda ya. Bak hal hazırda bak Gazi'miz. Bu nece tutuldu. Bu 19'u teraflatan görmüş bu abi. Ramin üzüm düşmür akı. Bu nece tutun böyle düşsün üzüm. Nece tutun üzüm üzüm. Böyle düşme de üzüm. Canlı yayın, canlı yayınma düşünür üzüm. Canlı yayınma üzüm düşünür akı gözde. Aa o tarafı çekiyor. Yok. Niye çekmiyor göz? Böyle. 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 Böyle götürür. Ya onun arkası da. Hadi arkası da onacak. Gözde. Gözde Ramin. He düşür. Gazimiz Ramin. Necə sən can? Bar Amin bəyək buradaydı, indi getdi, ürəyi bizləndi. Ürəyi bizləndi, yığıb görüntülü də olsa bizlə danışsın. Bax, görürsən Amin. Söz verdim, gəldim. Siz deyə hər yerə geçirəm, amma gəldim, əsas oda gəldim. Yatıb qalıram da, səhər 6-da 7-də yatırım. Gecə yatamıram, 6-da 7-də yatırım, səhər də dura bilmirəm. O, mənim günümdə. Mən də yata bilməm gecələr. Rejim bozulub. Gəlmirsən, Amin? 7 rayona. Rayona, hansı rayona? Size nominamı da yazıp göndermiştim ama burada. Ben 10 yıl kısır tenyatlarda hizmet yapıyorum, grup komandoyum. Valla. Yazarsın, bana yazarsın 100 sözün yazma çocuğum. Hangisi sizin sizin? Özellikle uşaklarımdan 12 yıl yarım idmanla mevcut olmuşum. 16 tepe respirikasyon. Ulu Önder'in kızı bir ispatçısı ya. Maşallah. Harada yaralanmışsam ben. Sıgovşan, sıgovşan. Aa, ben de orada kanser çekmiştim. Ama gezer yeriydi ara. Ne ilk şarkılardan, ne bileyim. Çok güzel. Ve kolundan yaralanmış. Nasıl yaralanmış? Ayak. Ben prezidentim aldım. GDK burası. 2 gün morgda kalan süt hayatım. 2 gün morgda kalan. 2 gün morgda kalıp bak bu gayetimiz. Suisi teynarı. Ölme. Ölme. 46 gün konmada kalmış şu an 5 ay kalıyor kadar. 46 gün konmada. 46 gün hatta konmada. Hekimlerimiz sağ olsun. Hekimler yaptı. Sağ olsun güzel hekimlerimiz. İnşallah kazet. Ay can. Gelir o çağla o tarafın. Can. Bunlar sizi koyuyor. Bak sana kurban olun. Biraz bunları yokluyum ben de. Can. Benim, can. Ben hem şey onların yanında yapıyorum. Ben, çekim güzel analarımla can. Çekim güzel. Yok yok can. Gözlerimiz de can. Can. Allah sizi korusun. Allah size sabır versin inşallah. Hiç gün görmeyesiz gibi. Amin. Amin. Gözüm neler görür. Vay bana neler görür. Hamısı uşaqlar yarı candır. Mənə 9 ay kalanım gözlerim. 9 ay. Ayşem. Gel, gel sana kurban. Gel buraya. Gel değil mi bu şehirde? Gel mi değil mi? Şimdi sen. Gel. Bak çekirim. Teşekkür. Bu en güzel oldu şehit babası. O yüzden ağ karası.
anası. Yüreğinde var bir dünyası, gözlerinde yaş var şehit anası. Şehit mi dedi? Şehidin kızı. Şehidin kızı. Gel gidiyor orada değil. Gel şehri orada değil. Gel. Aslında şöyle bir. Hangisi de can? Sen. Takış bunu götür. Baba. Hayır baba. Baba. Yerden götür bunu. Şey güzel. Can. Adı neydi güzelim? Meryem. Bayram barı işine Meryem. Babanın babanın fethi olasın inşallah. Allah baba rahmet eylesin. Şehit babamızı Meryem'imiz. Sen de sana can verdin. Korktu sana can dedi. Seni Allah yaradı. Vetene kurban dedi. Yokluğun ölümde yaşayırsan sen sapsın. Zirvede dalgalanan sen üç rengli bayraksan. Büyüdün şehit oldun. Yolunu kesin ya da ne baksa baş demir idi indi. Vetendir adın. Çok güzelim. Seni kurban olalım canım. Ki, bu da şehit oğludur. Seni kurban olurum. Şehidimizin oğludur bu da. Can, babanın adı neydi? Beştemir Paşa. Beştemir Paşa. Can, Allah rahmet eylesin babaya. Allah içi babaya. Şehir değilsen sen de. Adı neydi? Elzaman. Elzaman. Can, adına bak. Adına kurban. Elzaman, değil ne? Şehir değil. Her garibe falından aynadır. Düş bitti, hamı güldü, oynadı. Anam özünü bir oyuna koymadı. Bağrına, kulağına, büksü ve tam buldu. Her gidin sonunda. Can tapşırdı kucağında, kolunda. Neçen sıkar şehit oldu yolunda. Vetenine, bayrağına düşündü. Benim kimi neçen neçen koşunda. Eller öldü, eller olsun yaşında. Bir gün bitti mezarın başında. Soldu soldu, yarpağlar Can. Can. Yüreğe ve sağlık. Can. Neve bizim. Can. Size kurban olalım. Bu bizim şehidimizin anası Can. Allah size sevgi olsun. Güzel anam. Allah size sevgi olsun. Allah size korusun. Onların toyuna gelin inşallah. Amin. Amin. Can. Can. Çok çok. Bekleri güzel olsun. Amin inşallah. Ay Can. Can, özür can. Anlatıyor. Ne danışır? Kula göremekten babamdan hepsi gitmiyor. Kim kafır? Ama da sen. Sen yanlışça koymuyorsun. Kullar kafır. Onsuz da kullar uygulamıyor. Anda. Onsuz da bu şeyden sonra udardan sonra adama udar vur Allah. Hay Can, şekil çektirin Can, baş üstü. Sizin ömrünüzü verebilirsiniz. Ben yok, bu ne demedi, yazın. Canım bizi çek, yüreğim. Güzelim. Bizi canlıya çekelim. Bizim kızımız iyiydi, öyle yeter. Kızımız iyiydi. Yanıma gelmesi görmüştüm buna gelen. Ben bana tesir gelirdim. Ben Açın. Bir haftadan hava Bunu uşaqlar ona verəcək. Bunu sənə tapşıram, bu xəstə uşaqlara verəcəm ha. Bu yanıma xahiş edirəm. Gəl.
Gel ana, gel. Allah səbir versin. Haycan, geldim, geldim. Hal-hazırda uşaqlara pay getirmişik. Günay xanımdan var olsun, Günay xanım. Körpələrimizin əziyyətini çəkir. Can. Gəlin siz uşaqları yad eləyin də. Əziz dostlar, kim ki canlı yayında izləyirsə, biz hal-hazırda uşaq evindəyik. Baş əyid analarımızla, qazilərimizlə bərabər gəlmişik. Həm uşaq evinə uşaqlara dəyməyə gəlmişik, həm də qazimizin alt gününü burada keçirdik. Can. Körpələrimi istəyir, körpələrimi istəyir, qurban olaram. Can. Hay alın. Çay içirsiniz, nuş olsun. Qaydımız, iqidimiz. Hamşı məlum. Balacalarımızı hədiyələr o. Bunları yiyorum ben, çok. Meyveleri, her şey, maşallah. Meyveleri de bak, burada da Günay Hanım. Azərbaycan marketi burada değil. Bəli, bəli. Market açmışıq burada. Çok, hava hoşları olsun. Çok değil kızın orada var idi elinde. Ay Allah. Bir daha sok verin. Kamera yer takmıyor. Sok var idi de orada. Ne orada sok var? Git götür. Ha? Onun değil. Var idi sok. Ne gel orada var. Selam. Meyvelerin uşaqlarımıza. Gelmişik balalarımıza deməyəm. Ümid uşaq. Sığınacağındayıq hal-hazırda. Ben de paylayayım da ha? Alın. Ya mama sen çek bize günaydın. Canlı yayın. Evet. Evet. Gelirdim ama gündirdim ama böyle. Evet. Bravo.
Ben 6-7 ayak. Ben bilirim. O gün prezidentin dostu tarif eder değil mi? Ne bu insan var? Prezidentin dostudur. Ne bu? Ben prezidentin dostudur. Çekeyim. Çekeyim. Bu da şey değil, ben burada tarif ediyor. Ay ne güzel, sensen baba. Bakın uşaklar. Bəli. Bizim gazimizi prezidentimizin dostu tarif elədi. Eşik olsun bizim gazimiz Kanki Bey'e. Azerbaycan Respublikası Korkuşun Karate Federasyonu prezidenti de. Allah verdi məlum. Bitsa prezidenti, Allah verdi məlum. Çok güzel, çok güzel. Təltif elədi məlum. Burada da deyə məşçi məllim diplomum. Lisensiya, məşçi məllim. Maşallah, həm məşçiz, həm məllim. Bəli. Məşçiz. Özüm 12 il yarım. Güləş Karate Əlbəxt döyüşməli. Karate'dan birinci dana. Eşik olsun gazimizə. Güləşdən ikinci dana. İkinci dərəcəyə. Əlbəxə döyüşləndəki oranın üzvü və qılın kənarında. Baxayım, baxayım, amin. Emamay, əlbəxə. Maşallah, maşallah. Allah korusun, bax belə igidlərimiz. Maşallah, maşallah. Onun üstündə gəzdim, o evdə olur. Qızıl kəmər evdədir, üstündə gəzdim. Hə, evdə üstə gəzdimək olmaz da. Evdə. Kızıl kəmərin yumruğunda insan sinəsi borcdadır, belə bir şeydir. Hə. Bu hepsinə takılmaz. Onun ulu önlərimizin adına keçirilən çempiyonatın Əlbəyəxi Pultantaktan Respublika çempiyonu olmuş. Maşallah. Kəbatçı eşk olsun qazimizə, eşk olsun. Halal olsun. Uşaqlığından idman olur, sonra vətənə xidmət, 10 il üçün vətənə xidmət eləyəcək. Maşallah. Gidir qrup qalanmaq üçün. Su qovşan istiqamətində yaralanan qazimizdir. Var olsun, Xanki bəy. Qalbımı salamlayıram. İzləyəcəyəm hamısını. Sağ, hamısı sizə layiq qoyurlar, ürəklər. Sağ, var olasın. Hər zaman xalqınca olurdu, var hazırıq. Canımız xalqınca mənim. Mən təşəyim. Sağ. Təki bütün oğullar sənin kimi olsun, ay Xanki, inşallah. Amin. İnşallah bir yaxatmazsan, lazım olsa yenə gəl döyürüm. Yox, o sənin ürəyindəki o mərdliyi, qeyrət, bax elə olsunlar. Necə ki, bu bugün uşaq evindəyik, sən buradasan, qazilərimiz buradadır, şəhid analarımız buradadır, amma məsəl üçün biz istəyərik ki, burada xeyriyyəçi xanımlar da olsun, xeyriyyəçi bəylər də olsun. Çəkim. Amma çox təəssüf ki, elə insanlar çox azdır, ha? Mən istəyirəm çox olsun. Mən çəkim də. Sən nəyi çəkirsən? Sən məni çəkirsən, mən səni çəkim də. Mən çəkim. Çəkim nə mə? Nə çəkirsən? Deyəsən bunlar xalalarındadır. Xalaları mən çəkdim deyəsən.